Dövlət Yol Polisi İdarəsinin Yol Patrol Xidməti Alayının 5-ci tağımının əməkdaşları ilə Oğuz rayon Dövlət Yol Polisi Bölməsi Qara Məryəm İsmayılı Şəki magistralının Oğuz rayonu ərazisində reyd keçirib. Məqsəd, bayram günlərində hərəkətin intensivliyini nəzərə alaraq yol nəqliyyat hadisələrinin qarşısını almaqdır. Yol hərəkəti qaydalarını pozan, avtomobilin konstruksiyalarına dəyişikliklər edən, təhlükəsizlik kəmərindən istifadə etməyən, sürücülü vəsiqəsi olmadan maşını idarə edən, avtomobilin üzərində olan cərmələri ödəməyən sürücülər təyin olunaraq məsuliyyətə cəlb edilib. Reydin əsas səbəbləri ondan ibarətdir ki, hər bir sürücülərdən həm xahiş edirik, həm tələbimiz ondan ibarətdir ki, sərxoş vəziyyətdə nəqliyyat vasitəsini bayram günlərində idarə etməsinlər. Bayram günü yoxla başqa vaxtda idarə etməli deyirlər. Demək ki, yüksək sürət, ötmə əməliyyatı, manevr etmə, texniki baxışdan keçməyən nəqliyyat vasitələri, icbari sığorta müqaviləsi olmadan nəqliyyat vasitəsini idarə etmə. Yəni, bütün qayda pozuntularına qarşı gücləndirmiş iş rejimidir.